Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi etik davranış və daxili intizam qaydaları ilə bağlı bu il aprelin 19-da müvafiq əmr imzalayıb. Əmrə əsasən qadınlara bir sıra qadağalar müəyyən olunub. Belə ki, qadınlara işlədikləri müəssisələrdə dar paltarlar, diktaban geyinmək, eləcə də şəffaf və parıltılı dodaq dırnaq boyalarından istifadə etmək qadağan edilir. Nazirliyin tabeliyində olan teatr, kinoteatr, muzey, kitabxana və təhsil ocaqlarında işləyən qadınlar da bu qaydalara mütləq şəkildə əməl etməlidir. Nazirlikdən bildirilib ki, bu qaydalar sadəcə geyim və görünüş mədəniyyəti üçün tətbiq olunur. Belə tələblər bütün dünya ölkələrində də mövcuddur deyə məlumatda bildirilir.